Mərdəkan yolunda baş veren ağır qəzada 3 nəfər həlak olub. Bu barədə Oxaza təcili və təxirə salınmaz tibbi yardım stansiyasından məlumat verilib. Bildirib ki, sözü gedən ərazidə baş veren avto qəza ilə bağlı daxil olan çağırış əsasında hadisə yerində 5 təcili tibbi yardım briqadası göndərilib. Nəticədə bir qadın 2 kişi olmaqla 3 nəfərin hadisə yerində həlak olduğu müəyyən edilib. Bundan başqa 6 nəfər isə müxtəlif dərəcəli xəsarətlərlə 3 poliklinik tibbi mərkəzə aparılıblar.